Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Miss Azərbaycan 2019-un qalibi model Səmra Hüseynova qalmaqalı açıqlama edib. Milli Az bizim mediaya istinadan xəbər verir ki, arıq olması ilə öyünən model ona kökəlməyi məsləhət görənlərə cavab verib. Mənə deyirlər kökəl. Azərbaycan kişisi poduşka xoşlayır. Mənə lazım deyil. Hamınızdan da gözərim. İstəsəm altıma Ferrari qoyaram. Mən bir günlə yaşayan insanım.